Pomidor əkən fermerlər bu il məhsuldarlıqdan razılıq eləyir. Bol məhsul var deyirlər. Bəs bu mövsüm məhsuldarlıqda ötən illərlə müqayisədə əhəmiyyətli dərəcədə üstünlük nəyin hesabına qazanılıb? Fermerlər bu barədə danışıb, izləyək. Qubanın Vəlvələ kəndində pomidordan yüksək məhsuldarlıq əldə olunub. Fermer Sultan Həmid Hacıyev ilk dəfə olaraq 1 hektar sahədən 300 ton pomidor əldə edib. Fermer deyir ki, uzun illər pomidor sahələrində ən yaxşı halda hər hektardan maksimum 20 ton əldə edirdik. Lakin Qubada mütəxəssislərin nəzarəti altında becərmiş işlər nəticəsində bol məhsuldarlıq əldə edilib. Məqsəd yüksək məhsuldarlıq almaqdır, amma yüksək məhsuldarlığı deyək ki, kübrələrin, zərərli kübrələrlə yox, sağlam kübrələrlə, yəni xlor tərkibi az olan və yaxud olmayan kübrələrlə yüksək məhsuldarlıq almaq və həm torpağa gələcək nəslimizə sağlam torpaq qalsın, həm də bunu istifadə edən insanlar üçün sağlam məhsul verilsin. Hər bir işin öz qayda qanunu olduğu kimi əkində də xüsusi diqqət ediləcək məqamlar var. Məhsulun tərkibi, yəni düzgün olarsa, orqanomineral metodla becərsək, tərkibi sağlam olarsa, o zaman meyvələrimiz də xarab olmayacaq, itkisi az olacaq, iqtisadiyyatımıza fayda olacaq. Məqsəd bax, bunu anladım. 300 ton hektara pomidor mən açıq havada eşitməmişdim. Amma burada nəticə 300 ton hektara pomidor var və sağlam bir pomidordur. Mütəxəssis deyir ki, torpağın xüsusiyyətlərini bilməklə və ona uyğun gübrələmə işlərini aparmaqla yüksək nəticə əldə etmək mümkündür. Amma təəssüf ki, bir çox fermerlər becərmə işini düzgün aparmadıqlarına görə bol məhsuldarlıq ala bilmirlər, bəzən də ziyanla üzləşirlər. Qaydalara uyğun əkilən bu 1 hektarlıq pomidor sahəsində hazırda 300 ton məhsul var. Bu, Azərbaycan üçün rekord həddidir. Fermer qulluq işlərinə bir az da diqqət etsə, məhsuldarlıq 350 tona qədər yüksələ bilər. Onu da qeyd edək ki, bitkiçilik üzrə tədqiqatçı tək pomidor sahəsində müşahidələr aparmır. O, həm də taxılçılıq, döyüçülük, kartofçuluq və pambıqçılıq üzrə də tədqiqatlar aparır. Ceyhun Vəlibəyov, Şəlalə Qaşırınova, Sərxan Mirzəyev, ATV Xəbər.